Bu dersimizin ilk videosunda biz ehtimal nəzəriyyəsindən bəhs edəcəyik. Ehtimal qeyri-müəyyən hadisənin baş verməsi halıdır. Hər zaman 0 və 1 arasında qiymət alır. Misal üçün, atılmış sərdə hər hansı bir yerin tapılması ehtimaldır. Qeyri-mümkün hadisə isə hadisənin baş vermə ehtimalı 0-a bərabərdir. Misal üçün, atılmış qəpidə həm yazı, həm qeyd düzün eyni anda baş verməsi qeyri-mümkündür. Müəyyən hadisə, hadisənin baş verməsinə 100% əminliksə, bu müəyyən hadisə hesab edilir. Ehtimalın ölçülməsi 3 metodla aparılır. Birincisi, priori ehtimal, yəni daha əvvəlki məlumatlara əsaslanır bu metodda. Misal üçün, bunun qapılması üçün biz əlverişli variantların sayını, bütün mümkün variantların sayını bölməklə əldə edilir. Varkin sağımızda, yəni zəlin atılmasında hər hansı bir yüzün gəlmə ehtimalını tapmaq istəsək, biz priori ehtimalla istifadə edirik. Yəni, misal üçün, 2-nin gəlmə ehtimalı, əlverişli variantların sayı burada 1-dir, yəni zəlin bir dəfə atılmasında 2-nin gəlmə ehtimalı, əlverişli variantların sayı 1-dir. Bütün mümkün variantların sayı isə 6-dır, yəni zəlin 600-ü var. Empirik ehtimal isə müşahidə nəticəsində əldə edilmiş verilənlərə əsaslanır. Empirik ehtimalı tapmaq üçün də biz əlverişli variantların sayını bütün mümkün variantların sayına bölməklə əldə edirik. Və bir dedim ki, burada hadisənin baş verməsi ehtimalı eynidir. Yəni, bayaq dediyim ki, zəlin atılmasında 600-ün də baş vermə ehtimalı bir-birinə bərabərdir. Yəni, bütün üzrənin baş vermə ehtimalı 6-da birə bərabərdir. Üçüncü bir metod isə subyektiv ehtimaldır. Yəni, fərdin keçmiş təcrübəsinə, şəxsi fikirlərinə, təhlillərinə əsaslanaraq ehtimal hesablanır. Gəlin, misallara baxaq. Bəzən ki, 2015-ci ildən təsadüfən seçilmiş bir günün yanvar ayına aid olması ehtimalı soruşulur. Bunu tapmaq üçün biz ilk əvvəl əlverişli variantların sayını tapmalıyıq və bütün mümkün variantların sayına bölməliyik. Yəni, yanvar ayında bildiyiniz kimi 31 gün var və il ərzində isə 365 gün var. Yəni, 31-i 360-a bölsək, biz bu ehtimalı tapmış olarıq. Empirik ehtimala misal verək. Fərzək ki, aşağıdakı cədvəl bizə verilmişdir və bizdən soruşulur ki, statistik məlumatlarda nəzərə alınmış kişilərin ehtimalı nə qədərdir? Görürük ki, biz statistik məlumatlarda nəzərə alınmış kişilər 84 dənədir və ümumi təhlildə isə insanların sayı 439-dur. Yəni, 84-ü 439-a bölsək, biz statistik məlumatlarda nəzərə alınmış kişilərin ehtimalını tapa bilərik. 19%. Bu bizim ehtimalımızdır. Hadisə dəyişənin hər bir mümkün nəticəsidir. Sadə hadisə nədir? Bir xüsusiyyətə malikdir. Misal üçün, 2014-cü ildən təsadüfən seçilmiş bir günün yanvar ayına aid olması ehtimalı. Bu, sadə hadisədir. Bilgə ehtimal nədir? İngilizcədə buna joint event deyilir. Bilgə ehtimal 2 və daha artıq xüsusiyyətə malik olur. Gəlin, misala baxaq. 2014-cü ildən təsadüfən seçilmiş bir günün həm yanvar ayına, həm də çərşənbə gününə təsadüf etməsi ehtimalı. Burada artıq görürük ki, iki şərt var, həm yanvar ayı, həm çərşənbə günü. Bunun üçün bu hadisə birgə hadisə adlanır. A hadisəsinin tam amalisi var və A hadisəsinin tam amalisi A üzəri xətlə işarə edilir. Bu nə deməkdir? Yəni, A hadisəsini əhatə etməyən digər hadisələrin toplamıdır. Gəlin bu misala baxaq. Biz deyirik ki, seçilmiş bir günün yanvar ayına təsadüf etməsi. Bu hadisənin tamamlayıcısı seçilmiş bir günün yanvar ayından başqa digər aylara təsadüf etməsi olacaq. Mümkün hallar çoxluğu nədir? Baş verə biləcək bütün mümkün halların toplamıdır. Misal üçün, zəlin 6 üzü mümkün hallar çoxluğudur. Və yaxud da bir dəstə kart dəstəsində 52 kart. Bu da 52 kart və
üzerdeki altı üz mümkün hallar çözülür. Sadə ehtimal nədir? Sadə ehtimal sadə hadisələr üzərində hesablanan ehtimaldır. Misal üçün bizə bu cədvəl təqdim olunmuşdur və yanvar ayının ehtimalı bizdən soruşulur. Görürük ki, biz yanvar ayında 31 gün var, ümumi ildə isə 365 gün var. Yəni 31-365-ə bölsək, biz yanvar ayının ehtimalını tapmış olarak bu sadə ehtimaldır. Və yaxud da bizdən çərşənbə gününün ehtimalı soruşulsa, biz 52-ni 365-ə bölsək, yəni 52 çərşənbə günlərini saydıq, il ərzindəki çərşənbə günlərini saydıq, 365-ə bölsək, biz çərşənbə gününün ehtimalı tapmış olarak. Bu da sadə ehtimaldır. Birgə ehtimalı nəzər yetirək. Birgə ehtimal 2 və daha çox hadisənin birgə baş vermək ehtimalıdır. Əgər bizdən bu cədvəldə seçilmiş bir günün həm yanvar, həm də çərşənbə gününə təsadüf etməsi soruşulursa, o zaman biz baxırıq ki, yanvar ayında neçə çərşənbə günü var? 4 çərşənbə günü var. Biz bu 4-ü 365-ə bölsək, bizdən istənilən ehtimalı əldə etmiş olarıq. Bu artıq birgə ehtimalı. Gördük ki, yəni burada iki şərt var. Həm yanvar ayına təsadüf etməsi, həm çərşənbə gününə təsadüf etməsi. Və yaxud da bizdən soruşulsa ki, seçilmiş bir günün, yəni yanvar və çərşənbədən başqa, yəni digər günlərə və aylara təsadüf etməsinin nə ehtimalı nə qədərdir? Biz 286-nı 365-ə bölməklə əldə etmiş olarıq. Üstəsna hadisələr nədir? Üstəsna hadisələr hadisələrin eyni zamanda baş verməsi qeyri-mümkündür. Yəni, 2014-cü ildən təsadüfən bir gün seçilmişdir. Təsir etdik, 2014-cü ildən təsadüfən bir gün seçilmişdir. Və iki hadisə var. Hadisə A hadisəsində deyir ki, seçilmiş bu günün yanvara təsadüf etməsi, B hadisəsində deyir ki, seçilmiş bu günün fevrala təsadüf edilməsi. Yəni, bir gün seçilir, iki hadisə verilir, yanvara təsadüf edir və fevrala təsadüf edir. Burada A və B hadisələri müstəsna hadisələrdir. Çünki seçilmiş bir gün həm yanvara, həm fevrala təsadüf edə bilər. Ya bugün yanvarda olacaq, ya da fevralda olacaq. Yəni, hər iki ayda eyni gün ola bilməz. Yəni, bir gün, seçilmiş bir gün iki aya təsadüf etməsi qeyri-mümkündür. Buna görə də bu hadisələr müstəsna hadisələrdir. Toplu hadisələr nədir? Toplu hadisələr hadisələrdən biri mütləq şəkildə baş verir. Hadisələrin toplamı mümkün hallar çoxluğunu əhatə edir. Və misal üçün, 2014-cü ildən təsadüfən bir gün seçilmişdir. Və 4 hadisə verilir. A hadisəsində həftə içidir bugün, B hadisəsində bugün həftə sonudur, C hadisəsində yanvara təsadüf edir bugün, D hadisəsində yaza təsadüf edir. Burada A, B, C, D toplu hadisələrdir. Yəni, hadisələrdən biri mütləq şəkildə baş verəcək və bu 4 hadisə mümkün hallar çoxluğunu əhatə edir. Lakin bu hadisələr müstəsna hadisələrdir. Çünki həftə sonu ilə həftə sonu həm yanvarda, həm də yazda ola bilər. Lakin A və B hadisəsi həm toplu, həm də müstəsna hadisələrdir. Çünki seçilmiş bir gün ya həftə içinə, ya da həftə sonuna təsadüf edəcək. Eyni anda hər ikisinə təsadüf etməsi qeyri-mümkündür. Əlavə qaydalara nəzər yetirək, ehtimala bağlı. A və ya B hadisəsinin ehtimalını hesablamaq üçün biz A hadisəsinin ehtimalı ilə B hadisəsinin ehtimalını toplayıb, bu iki hadisənin birgə ehtimalını çıxmalıyıq. Əgər A hadisəsi ilə B hadisəsi eyni zamanda baş verməsi mümkün deyilsə, o zaman A ilə B hadisəsinin birgə ehtimalı sıfıra bərabərdir. Bu təqdirdə A və ya B hadisəsinin ehtimalı
bu düsturun hesablanır. A hadisesinin ihtimali üzerine gelerek B hadisesinin ihtimali. Çünkü burada artık bir ihtimal sıfır oldu. Digər bir əlavə qaydalar. Gəlin misalla baxaq, bayaq dediyimizə. Fərz edək ki, bizə bu cədvəl verilib və seçilmiş bir günün həm yanvar, yox, bizdən soruşulan ehtimal odur ki, yanvar və ya çərşənbə gününün ehtimalı nədir? Bunun üçün biz ilk əvvəl yanvar ayının ehtimalını tapırıq, onun üzərinə çərşənbə ayının ehtimalını gəlirik və alınmış nəticədən yanvar ilə çərşənbə gününün birgə baş vermə ehtimalını çıxırıq. Yəni, yanvarın ehtimalını tapmaq üçün deyirik ki, biz 31 günümüz var. 31-i bölsək 365-ə bizim yanvar ayının ehtimalını verəcək. Çərşənbə gününün ehtimalını tapmaq üçün biz il ərzində 52 çərşənbə günü var. Onu 365-ə bölsək biz çərşənbə gününün ehtimalını tapmış olarıq. Və yanvar və çərşənbə gününün birgə ehtimalı isə yanvar ayında 4 çərşənbə günü var. 4-ü 360-ə bölsək biz bu ehtimalda əldə etmiş olarıq.